Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Tanınmış müğənni Vəfa Şərifova həyat yoldaşından ayrılıq xəbəri haqda danışıb. Müğənni həyat yoldaşından ayrılmadığını deyib. O həyat yoldaşının hacı olmadığını da deyib. Mənim yoldaşım həci deyil, hər gün içki içir. İkincisi də biz ayrılmamışıq. Müğənninin həmin açıqlamasını təqdim edirik. Buyurun izləyin. Birincisi, mənim yoldaşım həci deyil, hər gün bundandır. Ölürəm. Həci məci deyil, birincisi mənim pozisyon. İkincisi də əldən getməyibdir, nə dalaşmamışıq, nə ayrılmamışıq. Gün yum hamıda olan, küsümə barışma olur.